Prezident İlham Əliyev Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğana məktub ünvanlayıb. Məktubda deyilir: "Hörmətli cənab Prezident, əziz qardaşım, bu il Türkiyədə 15 iyul dövlət çevrilişi cəhdinin 6-cı il dönümü qeyd olunur. Biz dövlət çevrilişi cəhdinin qarşısının alınması yolunda canlarını fəda edən şəhidlərimizin əziz xatirəsini dərin hörmət və ehtiramla yad edirik. 6 il əvvəl qardaş Türkiyə xalqı vətəninin müstəqilliyini, suverenliyini müdafiə edərək, dövlətçiliyə və demokratiyaya sahib çıxaraq əsl şücaət və qəhrəmanlıq nümunəsi göstərib, dünyaya bir daha qüdrətini və əzəmətini sübut edib. 15 iyul hadisələri ilə əlaqədar təsis edilən Demokratiya və Milli Birlik Günü qəhrəman xalqımızın vətəninə və dövlətinə bağlılığın, dövlətçiliyə və demokratik ənənələrinə sadiqliyinin təcəssümüdür. Qardaş xalqınızın əsl lideri kimi sizin şəxsinizə olan sonsuz inan və etimadı, sizin ətrafınızda sıx birləşməsi Türkiyə dövlətinə qarşı yönəlmiş xəyanətin qarşısını almaqda, ölkənizin bu çətin sınaqdan başı uca çıxmasında həlledici rol oynayır. Milli birliyin və həmrəliyin, sarsılmaz iradənin və güclü liderliyin təntənəsi olan bu möhtəşəm zəfər Türkiyə dövlətçiliyinin tarixinə əbədi olaraq həkk olunub. Azərbaycan xalqı və dövləti ilk dəqiqələrdən qardaş Türkiyənin yanında olaraq və həmrəliyi göstərərək bu xəyanətkar dövlət çevrilişi cəhdini ən qəti şəkildə qınayıb. Bir millət, iki dövlət prinsipi əsasında həm sevincli, həm də kədərli günlərdə bir-birinə dayaq olan xalqlarımız məhz çətin anlarda qarşılıqlı dəstək göstərərək qardaşlığını sübut edirlər. Biz bundan sonra da bütün məsələlərdə Türkiyənin yanında olacağıq. Qırılmaz tellərlə bir-birinə bağlı olan xalqlarımızın iradəsindən qaynaqlanan, dostluq və qardaşlıq üzərində qurulmuş Azərbaycan-Türkiyə əlaqələrinin bugün dünyada bənzəri yoxdur. Əminəm ki, bir ay əvvəl imzalanmasının birinci il dönümünü qeyd etdiyimiz Şuşa bəyannaməsi də müəyyənləşdirdiyimiz müttəfiqlik hədəflərinə doğru bundan sonra da inamla addımlamağa davam edəcəyi. Hörmətli cənab Prezident, sizə möhkəm can sağlığı, işinizdə uğurlar, qardaş Türkiyə xalqına daim əminəmanlıq və firavanlıq arzulayıram. Hörmətlə İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti, Bakı şəhəri, 13 iyul 2022-ci il.